Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Rus qoşunları istədikləri qədər orada qalacaq və Rusiyanın maraq və mənafelərini qoruyacaqlar. Bu sözləri Kanal 13 açıqlamasında Azərbaycan Ədalət Partiyasının sədr müavini, dosent, fəlsəfə doktoru Mütəllim Rəhimov bildirib. O, əlavə edib ki, Rus qoşunları azad olunmuş torpaqlarda olduğu müddətcə Azərbaycanın suverenliyi olmayacaq. Ətraflı müsahibin öz dilindən dinləyək. Azərbaycan torpaqlarının bir qismi bugün faktik olarak işğaldan azad olunur. Ama biz onu da kabul etmeliyiz ki, Azerbaycan'ın sərhədləri daxilində, Azerbaycan torpağında ikinci bir ölkənin qoşunları gəlib yerləşir. Ama Dağlıq Qarabağ bütövlükdə işğal altında olanda isə burada Rusiya qoşunları yox idi. Azerbaycan xalqı daxilən özünə güvənirdi ki, biz istənilən vaxt erməniləri buradan qovub çıxara bilərik. Ama gəlin, indi ictimai rəydə rəyi öyrənək və xalq arasında bir sorğu keçirək. Doğrudan mı Azərbaycan xalqı Rus qoşunlarını buradan sıxışdırıb müharibə yolu ilə çıxarmaq fikrindədir? Mən də bu cəmiyyətdə yaşayıram, bu insanların arasındayım və düşünürəm ki, böyük əksəriyyət, çox böyük əksəriyyət belə bir fikirdə deyil. Və bunlar başa düşürlər ki, bizim xalqımız realist düşüncəyə malikdir ki, biz döyüşsək belə Rusiya bu zaman indiki şəraitdə və gələcəkdə də nə qədər müddətə bunu demək çətindir, biz qələbə çala bilməliyik. Ona görə də Rusiya qoşunları bu ərazilərdə istədikləri qədər qalacaqlar, Rusiyanın maraqlarını və mənafilərini qoruyacaqlar və oradakı da işğal altındakı ərazilərdə belə Azərbaycanın suverenliyi məsələsi yoxdur. Ona görə də hakimiyyət məmurları çıxıb televiziyadan görüşlərdə xalqın gözünün içinə baxıb yalan danışmasınlar. Azərbaycanın suverenliyi yoxdur. Suverenliyi odur ki, Azərbaycanın bütün ərazilərində qanunlar işləyir. Azərbaycan konstitusiya və qanunlar işləyir. İndi mən soruşuram, bugün Rusiyanın nəzarətində olan Azərbaycan torpaqlarında Azərbaycan konstitusiya və qanunlar işləyirmi? İşləmir. Ruslar o şlaqbaumu qaldırmasalar belə, Azərbaycanın ən yüksək vəzifəli məmuru belə o torpağa keçmək iqtidarında deyil. Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin əməkdaşları tərəfindən müxtəlif şəxslərdə qanunsuz olaraq saxlanılan odlu silah sursatının aşkar edilməsi istiqamətində əməliyyatlar həyata keçirilib. Daxili İşlər Nazirliyindən verilən məlumata görə baş idarəyə əvvəllər dəfələrlə məhkum olunmuş Bərdə rayon sakini Babək İspəndiyarovun üzərində qanunsuz olaraq odlu silah gəzdirməsi barədə əməliyyat məlumatı daxil olub. Keçirilən təxirəsalınmaz tədbir nəticəsində həmin şəxs Abşeron rayonu Xırdalan şəhərində saxlanılıb. Onun üzərinə baxış zamanı bir ədəd Makarov markalı tapança, həmin silaha məxsus bir ədəd sandıqca və 3 ədəd patron aşkar olunaraq götürülüb. Baş idarə əməkdaşları tərəfindən həyata keçirilən daha bir tədbir zamanı isə əvvəllər Cinayət Məcəlləsinin müxtəlif maddələri ilə dəfələrlə məhkum olunmuş Məzahir Aslanov yaşadığı Şirvan şəhərində saxlanılaraq baş idarəyə gətirilib. Onun üzərinə baxış keçirilən zaman bir ədəd revolver tipli tapança və həmin silaha məxsus 5 ədəd patron aşkar olunaraq götürülüb. Faktlarla bağlı Baş İdarədə Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işləri başlanılıb. Babək İspəndiyarov və Məzahir Aslanov barəsində Nərmanov rayon məhkəməsinin qərarı ilə həbs qəti imkan tədbirləri seçilib və araşdırmalar davam etdirilir. Azərbaycanda koronavirus xəstələrinin müalicəsi, xəstəxanaya yatırılması kriteriyalarına yenidən baxılır. Elektron resept sisteminin tətbiqi planlaşdırılır. Bu barədə oktyabrın 7-sində Milli Məclisdə Səhiyyə Komitəsinin təşkilatçılığı ilə koronavirus infeksiyası ilə bağlı ölkədə mövcud vəziyyət, vaksinasiya və görülən digər tədbirlər barədə dinləmədə bildirilib. Fikir mübadiləsi şəraitində keçən tədbirdə dərmanların qeydiyyatı məsələsinin aktuallığı, koronavirus infeksiyası ilə mübarizə koordinasiyasının və kommunikasiyanın təkmilləşdirilməsinin zəruriliyi qeyd olunub.
dezinformasiyaların qarşısının alınması və maarifləndirmə işlərinin artırılmasının əhəmiyyəti vurğulanıb. Dinləmələrə dəvət olunan Səhiyyə Nazirinin müavini Viktor Qasımov, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin İdarə Heyəti Sədrinin müavini Nigar Bayramova, Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyi İdarə Heyəti Sədrinin vəzifələrini icra edən Vüqar Qurbanov, Təbibin Xəstəliklərin Profilaktikası və Kontrolu Departamentinin rəhbəri Yaqut Qarayeva və Səhiyyə Nazirliyinin baş infeksionist eksperti Təyyar İvazov Azərbaycanda koronavirus infeksiyası ilə bağlı mövcud vəziyyət, vaksinasiya və digər görülən tədbirlər barədə məlumat veriblər. Deputatların suallarına cavablandırıblar və qaldırılan məsələlərə aydınlıq gətiriblər. Peyvənd olunmayan taksi sürücüləri cərmələnib. Əvvəlcədən elan edildiyi kimi oktyabrın 1-dən avtomobil nəqliyyatı ilə yük və sərnişin daşıması ilə məşğul olan, o cümlədən taksi sürücülərindən ikinci doza peyvənd olunmalarına dair COVID-19 pasportu tələb olunur. Qeyd edilən qaydalara əməl olunmasına nəzarəti gücləndirmək məqsədi ilə polis əməkdaşları tərəfindən nəzarət profilaktik tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə növbəti belə tədbir bugün Sumqayıt Şəhər Polis İdarəsinin və Dövlət Yol Polisi Şöbəsinin əməkdaşları tərəfindən keçirilib. Tədbir zamanı peyvənd olunmadan, yəni ikinci dozanı qəbul etmədən taksi fəaliyyəti ilə məşğul olan sürücülər saxlanılıb. Həmin sürücülər barəsində İnzibati Xətalar Məcəlləsinin müvafiq maddələri ilə tədbir görülüb. Profilaktik tədbirlər zamanı taksilərdə şəffaf arakəşmələr quraşdırmayan sürücülər, eləcə də avtomobilin ön oturacağında əyləşən və tibbi maskadan istifadə etməyən sərnişinlər barədə də qanuna uyğun tədbirlər görülüb. Tədbir nəticəsində ictimai nəqliyyatda maskadan istifadə etməyən sərnişinlər, eləcə də sürücülər polis əməkdaşları tərəfindən müəyyən ediliblər. Tibbi maskadan istifadə etməyən şəxslər avtobusdan düşürdülüb. Onlar barəsində inzibati tənbih tədbiri görülüb. Sumqayıt şəhərində keçirilən profilaktik tədbir zamanı sanitar karantin qaydalarını pozan 20-dən artıq sürücü və sərnişin barəsində protokol tərtib edilib. Qeyd edək ki, Sumqayıt şəhəri ərazisində karantin qaydalarına əməl olunmasına nəzarəti gücləndirmək məqsədi ilə ictimai nəqliyyatda və digər qapalı məkanlarda polis əməkdaşları tərəfindən profilaktik tədbirlər mütəmadi olaraq həyata keçiriləcək. İran İslam Respublikasının Ali rəhbəri Əli Xameyninin Azərbaycandakı nümayəndəsi Əli Əkbər Ocaq Nejat Azərbaycanı tərk edib. Bu barədə İranın Azərbaycandakı səfirliyindən məlumat verilib. Qeyd olunub ki, Ocaq Nejat bir aydır Tehrandadır. Xatırladaq ki, oktyabrın 5-də polis əməkdaşları və digər mütəxəssislərin iştirakı ilə Hüseyniyyə məscidinə baxış keçirilib və ibadət yerinin fəaliyyəti dayandırılıb. Hazırda orada epidemioloji xidmət tərəfindən müvafiq tədbirlər görülür. Qeyd edək ki, Ocaq Nejatın ofisi Hüseyniyyə məscidində yerləşirdi. Mikhail Sarkaşvili Putinin əsiridir və istənilən an ölə bilər. Bunu Gürcüstanın baş nazirinin ex-muavini Georgi Baramidze deyib. Ex-prezident nəyə getdiyini bilirdi. Lakin o, qələbə üçün özünü qurban verərək Gürcüstan xalqı qarşısındakı vədini yerinə yetirdi. İndi o, Putinin əlindədir. Putinin əsiridir və əgər Putin onun ölümünü istəsə, istənilən an ölə bilər deyə Baramidze bildirib. Qondarma rejimin rəhbəri Ray Karutyunyana qarşı sui-qəsd olub. Bu barədə jurnalist Karen Adrian yazıb. Erməni jurnalistin iddialarına görə Arutyunyana qarşı bugün səhər saat 11 radələrində Xankəndidə sui-qəsd olub. Məlumatda qeyd olunur ki, Arutyunyan avtomobildən düşərkən ona silahlı hücum olub. Nəticədə Arayik yaralanıb. Bildirilir ki, sui-qəsdə həyata keçirənlər Qayıdan Qəhrəmanlar adlı təşkilatın üzvləridir. Hələlik, Arutyunyanın vəziyyəti ilə bağlı heç bir məlumat yoxdur. Hücum edən şəxsin zərərsizləşdiyi şəhər sakinləri təsdiq edir deyə Karen Adrian bildirir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, oktyabrın 8-də Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin səhər yarımadanın bəzi yerlərində çiskinli hava müşahidə olunacaq. Şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 11-13, gündüz 16-18 dərəcə isti olacaq. Bakıda gecə 11-13, gündüz 16-18 dərəcə isti gözlənilir.
gözlənilir. Atmosfer təzyiqi 772 mm civə sunu, nisbi rütubət gecə 60-70, gündüz 45-50% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin gecə və səhər bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 9-13, gündüz 15-18 dərəcə isti, dağlarda gecə 0-5, gündüz 0-3 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.